Arvad o qapını bağla, eşik soğukdur. Mən qapını bağlasam eşik istiləşəcək. Arvad yaman gizdi. Qapının iPhone-u xərab olub, zəhvir əhbəsim kəsə gəlsin düzəltsin. Yox, qoy zəhvirim deyim. Alo, Məşəhbər, nə cürsən? Məmnunam. Məşəhbər, bizim bu iPhone xarabdır, vurmur. Gəl onu düzəlt. Evdəsiz? Hə, evdəyik, düzəlt. Bir yuba oydaya. Yox, yox. Bir ruba gəlir. Kişi baba əhbər simkeş bir yuba gəlirdi, yarım saat olub gəlməyib axı. Qoy zəhvirim görüm orada qaldı. Alo, Məşəh bəy, nə xəbər bə gəlmədin axı? Ağulu siz mənə səhibsiz. Niyə? Gəldim iPhone-umu vurdum qapını açmadınız. Sən nəyə gəlmişdin bura? iPhone-a baxma. iPhone-un nə idi? iPhone xarab idi Bə işləmir. başı ki, iPhone işləmirdi. Nəyə gəlib iPhone-u bassın? Ba, oçu danışma, mən istəyirəm onun qızını alam. Bə ged al da. Vermir ki. Vermir. Qoy bir deyim görüm. Ba, çorrama ha. Alo, Məşəh bəy. Bəli. O qızı ver bizim bu oğlana da. Oğlun dəraməd ayda neçədir? Ayda 3 milyon. Elə 3 milyon ayda mənim qızımın cib xərcliyidir. Elə mən də o 3 milyonun üstündə hesab getmişəm də, amma pulu yox. Kişqulin oğludur da. Özün sən eşşək ol eşşək. Ava kişi yaman demə bəyə, uşaq onun qızını aldı, çocuğuma işi. Ver bura. Da qalanı mən bilmirəm, gəl sən. Alo, Əhbəya. Bəli. Əhbə biləsə ver bura. Kanı ver görüm arvadıma o yüzden qışqırır. Bəli. Hə, nə deyirsən, ifrit ha?